evdə çox dadlı, ləzzətli waffle hazırlayacaq. İndi isə getdi hazırlamağa. İlk öncə 2 ədəd yumurta ilə yarım stəkan şəkər tozunu qarışdırırıq. Daha sonra isə mikserdən çıxarırıq. İndi isə südlə yağı əlavə edirik. Bir paket vanil, bir paket qabartmanı əlavə edirik. 2 stəkan qədər də un gedəcək. Qatılığı isə belə olmalıdır. Nə çox dolu, nə də qatı. Hazırdır. İndi isə üzərini qəşəng bəzəyirik. Göz oxşayan waffle'larımız artıq hazırdır. İndi isə dadına baxaq. Çok qəşəng çıxıb. Bunu səhər uşaqlarınıza mütləq eləyin.